Zengezur'da zehirlenenlerin sayı 445'e çatıb. Ermənistanın Zengezur vilayetinin Sisyan şəhərində içməli sudan zehirlenenlerin sayı 445'e çatıb. Bu barədə Ermənistan Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirdi ki, mayın 15-dən 17-sinə kimi daha 43 nəfər zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Ümumilikdə isə içməli sudan zəhərlənənlərin sayı 445 nəfərə çatıb. Məlumata görə, sakinlərin kütləvi zəhərlənməsindən sonra içməli sudan nümunələr götürülüb. Analizin nəticələri suyun keyfiyyətinin yaxşılığını göstərsə də, bəzi məntəqələrdə lazımi kriteriyalara cavab verməyib. Qeyd edək ki, Qara Kilsədə içməli sudan zəhərlənmə kütləvi şəkildə bağırsaq infeksiyasına səbəb olmuşdu.